Tovuzda bədbəxt hadisə baş verib. Hadisə Ağstafa su anbarı sağ sahil magistral kanalının rayonun Düzcırdağan kənd ərazisindən keçən hissəsində qeydə alınıb. Toydan çıxan şəxslər rayonun Xatınlı kənd sakinləri, 64 yaşlı Almaz Rüstəmova, 46 yaşlı Şirzad Əmrahov, 42 yaşlı Günel Əmrahova və 41 yaşlı İskəndər Gülməmmədov kanalın üstündəki bənddən keçən zaman su kanalına düşüblər. Məlumata görə onlar taksiyə minmək üçün tələsirlərmiş. Ərazinin qaranlıq olması və kanalın kənarında qoruyucu mühədzərinin olmaması bədbəxt hadisiyə səbəb olub. Dərhal əraziyə təcili tibbi yardım avtomobilləri, Fövqəladə Hallar Nazirliyinin yanğın mühafizə hissəsinin əməkdaşları və hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Xəsarət alanlar xəstəxanaya yerləşdiriliblər. Faktla bağlı rayonun polis şöbəsində araşdırmalara başladıq. Hadisə belə olur ki, qardaş, o toy adamları toydan çıxanda maşına minəndə hansı ki o kanalın qırağı bağlı olmalı da Şadlıq sarayıdır. Amma əslində ola bağrı döydü. O maşına minən adamlar da belədir də, yəni qaranlıq olmağına nasıl olaraq də, nədən nasıl olaraq yolu seçə bilmədilər. Hamısı 4 nəfər 4-də şeyə düşdülər. Kanala düşdülər. Biz onlara kömək elədik, götürdük, gətirdik Tovuzrayon mərkəzi xəstəxanasına. Həkimlər də sağ olsun, lazım olan İlkin yardımlarını göstərdilər. Yəqin ki, yaxşı olar. Belə hadisə olubdur. Mən eşitdiyimə görə 1-2 dəfə olubdur. Amma adiyyatı qurumlar yenə də ora bir tədbir görmürlər. Ora hansı ki, belə deyək də, ictimai bir yerdir. O ictimai yerdə də hansı ki, cəmaat toplaşır. O cəmaat toplaşan yerə də təhlükəsizliyi təmin eləməlidirlər. O, heç bir təhlükəsizlik təmin olunmayıbdır. İyaşı obyektdir, amma hər tərəfdə həm AŞ obyekt tərəfindən, həm belə magistral yol tərəfindən heç bir təhlükəsizlik tədbiri görülməyibdir. Bu gün axşam radələrində xəstəxanamıza qırıq, sınıq, çıxıq və əznik xəsarətləri ilə 4 nəfər xəstə daxil olmuşdur. Onlara ilkin tibbi yardım göstərilmişdir. Xəstənin birinin vəziyyəti ağır olduğu üçün Gəncə şəhər xəstəxanalarından birinə təxliyə olunmuşdur. Heç bir həyati təhlükələri yoxdur.